Qardaş Türkiyədə baş vermiş zəlzələ hər birimizin ürəyini sarsıtdı. Faciənin ilk anlarından Azərbaycan həm dövlət, həm də sadə vətəndaşlar səviyyəsində maddi-mənəvi bütün dəstəyini göstərməyə başladı. Bu həmrəylik bir çox insan hekayələri ilə də yadda qalmağa davam edir. Belə hekayələrdən birini də həm yerlimiz Ağa Mehdiyev yazır desək, yəqin ki, yanılmarıq. Şəxsi inkişaf, bədən dili və natiqli üzrə təlimçi olan Ağa öz təşəbbüsü ilə zəlzələnin ən çox zərər vurduğu Hatay bölgəsinə yollanıb. Ağa bildirir ki, istənilən formada yardıma hazırdır. Orada olmaq, zəlzələdən zərər çəkmiş insanlara mənəvi dəstək vermək bu günlərdə çox vacibdir. Artıq hadisə yerində olan Ağa ağrılı mənzərənin şahidi olduğunu və salamat qalan binaların belə çox ciddi zərər gördüyünü bildirir. Dağılmayan binalar belə yaxşı vəziyyətdə deyil. Bir çox binalar da dağılıb bir yerdə. Bu ərə nisbətən yaxşı yerdir. Burada da tez-tez deprem oluyor. Gələk binalarla da məsafəli gələk insan. Hazırda təbii fəlakətin baş verdiyi yerdə olan Ağa sabah saxlamayaq tamaşaçıları üçün ekskluziv video lenti alıb. Hər birinizi salamlayıram dostlar, ümid edirəm yaxşısınız. Sabaha saxlamayaq verilişi ilə bağlı bir video hazırlayıram. Deməli, mən bir neçə gün öncə Bakıdan İstanbula, oradan Kayseriyə təyyarə ilə getdim. Sonradan avtobus vasitəsilə Kahraman Maraş şəhərinə gəldim. Orada zəlzələnin ən ağır nəticələri hiss olunub. Özüm də bunun şahidi oldum. Müxtəlif insanların tapılmasında yaxından iştirak edirdim, müəyyən bəzən əşyaları daşırdıq, bəzən dünyasının dəyişmiş insanların cənazəsini daşımaqla məşğul idi. Deyərdim ki, Kahraman Maraşda durum daha da zor, daha da ağırdı. Dükanlar fəaliyyət göstərmir, heç bir şey demək ki, fəaliyyət göstərmir. Əlbəttə ki, dövlət tərəfindən təyin olunan insanlar var, könüllülər var ki, öz əllərindən gələni həyata keçirirlər, reallaşdırırlar. Sonradan mən Hataya gəldim, dünəndən Hataydayım. Burada da söküntülər həddən artıq çoxdur, insan kayıbları var. Ümumən deyərdim ki, insanların maddi dəstəklə yanaşı, xüsusən mənəvi dəstəyə böyük bir ehtiyacları var. İmkan olanda insanlarla eyni zamanda konuşuram, danışıram. Azərbaycandan müstəqil bir insan olaraq könüllü şəkildə gəldiyimi biləndə çox sevinirlər, bunu müsbət şəkildə qarşılayırlar. Kahraman Maraş şəhərində də, burada da sökülürlər həddən artıq çoxdur. Sadəcə bu yayımın daha sakit alanda olmasına ötürü buraya gəldim. Allah hepimizin yardımcısı olsun. Ümid edirəm tezliklə problemlər həllini tapacaq. Ağa Mehdiyev və onun timsalında qardaş ölkəyə yardıma gedən bütün həmvətənlərimizə güc-qüvvət arzu edirik. İnanırıq ki, Türkiyə xalqı bu çətin günləri ən qısa zamanda və ən az itki ilə geridə qoyacaq.